Beyləqan rayonunda suvarma işinin daha da yaxşılaşdırılması məqsədilə tədbir planına uyğun olaraq suvarma kanallarında təmir işi davam edir. Tədbir planı çərçivəsində əsas kanallardan biri olan P3 kanalında 1,3 km hissədə betonlama işləri başa çatıb. Qeyd edək ki, Beyləqan rayonu üzrə 50.539 hektar sahənin suvarılması üçün 1298,6 km uzunluğunda suvarma kanallar mövcuddur. Əsas su mənbəyi Xanqızı və Qarabağ kanalıdır. Üzərində durduğumuz P3 kanalı su mənbəyini Xanqızı kanalından götürür. Uzunluğu 6,6 kilometrdir. Deməli, bu kanal 2200 hektar sahənin su təminatına xidmət edir. Deməli, 2022-ci ildə kanalın 1,3 kilometr hissəsi beton üzüyü alınmışdı. Bu da əhalinin fasiləsiz su təminatının yaxşılaşmasına xidmət edəcək. Bu dəqiqə sahələrimiz, yonca sahələrimiz, taxıl sahələrimiz, pambıq arat gedəcəkdir, pambıq əkilmək üçün hamısının suyu əladır. Aydın Yavərzadə, İlgiz Abdurrahmanov, Dünya TV.